Salam əziz abituriyentlər və valideynlər, hər birinizi salamlayacaq. Növbəti ixtisas seçimlərimizdən bir paylaşım edəcəyik sizin üçün. Bir məsələni də sizə aydınlığa gətirəcəyik. Bax, yuxarıda sol tərəfdə abituriyentin ümumi balı göstərilir. 347 bal. Abituriyent birinci qrupdur, riyaziyyat informatika üzrə. 2025-ci ilin, yəni son ixtisas seçimimizin nəticələrindəndir. Abituriyent qəbul olub 12-ci ixtisasa, 347 balla qəbul olub 12-ci ixtisasa və 12-ci ixtisasda keçid balı formalaşdırıb. Yəni abituriyentin özü qəbul olduğu ixtisasın keçid balıdır. Qəbul olduğu universitet Azərbaycan Texniki Universiteti ixtisas proseslərinin avtomatlaşdırılması mühəndisliyi. Növbəti ixtisasın balı 335'dir, ondan sonraki 324'dür, daha sonra 324 və bu şəkildə ardıcıllıq bu şəkildə gəlir. Və 15 ixtisasdan 14 dənəsini biz dövlət sifarişli yazmışıq. Dövlət sifarişli yazmağımıza səbəb odur ki, biz əmin idik ki, bu abituriyent mütləq dövlət sifarişlilərin birinə qəbul olacaq. Bu ola bilər 5-ci də ola bilər, 4 də ola bilər, 8 də ola bilər, 12 də ola bilər, 13 də ola bilər. Əsas odur ki, məsələni düzgün aparasan. Bax, indi 347 balın bu qəbul olub. İndi 2026-cı ilin ixtisas seçimində, məsələn, informatika üzrə 2092 nəfər sənəd verənin sayında artım var, AYT üzrə. Bu, riyaziyyat informatika alt qrupunda bu ciddi bir rəqəmdir. Biz indi plan yerin nə qədər olduğunu bilmirik. Sonda plan yerin və müsabiqə şərtini ödəyən abituriyentlərin sayına baxdıqdan sonra görəcəyik ki, məsələn, ballarda artım varmı? Varsa nə qədər var? Əgər ballarda biraz artım olsa, bu il üçün 347 balla bu yeri yazan adamlar yəni səhvə yol verəcək. Yazmaq olar, 1-2 dənə yazmaq olar, 3 dənə yazmaq olar. Hər şeyi ona görə deyirəm ki, keçid balına görə yox, vəziyyətə görə düzgün dəyərləndirmək lazımdır. Bax, maksimum dəyərləndirmək deyəndə biz bunu nəzərdə tutmuşuq. Bu 347 balı. 347 balı maksimum şəkildə dəyərləndirmişik. Ya keçid balı özü olub, ya 1 bal, 2 bal, 3 bal, 5 bal keçid balından fərqli bal formalaşır. Bəzən də olur ki, abituriyent elə bir ixtisas istəyir ki, onun keçid balından fərqli bir rəqəm ola bilər, hətta orada 100 bal fərqi də ola bilər. O bizim səhv seçimimiz demək deyil, abituriyentin istəyidir. Biz onun istəyini nəzərə almışıq. Burada isə abituriyent, belə deyim də, maksimum dərəcədə işi bizim üzərimizə atıb və istədiyi ixtisasları universitetlərin nəzərə alıb, fikrin bizə söylədiyinə görə biz də maksimum hesablama aparıb onun istəyinə uyğun, mövcud vəziyyətə uyğun ixtisas seçimi etmişik. Ona görə də bax, dəqiqlik, 100% dəqiqlik almaq bax buna deyilir. Bax, bu 347 balı gör necə maksimum dəyərləndirmişik. Hər birinizə sonunda uğurlar arzulayıram.